Rusiyə ilə Ukrayna arasında növbəti hərbi mübadiləsi həyata keçirilib. İTV-nin Moskva müxbiri xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumatı yayıb. Bildirilib ki, danışıqlar nəticəsində Ukrayna tərəfi 195 Rusiyalı hərbiçi əsiri geri qaytarıb. Öz növbəsində Rusiya Müdafiə Nazirliyi Moskvanın Ukrayna tərəfinə də eyni sayda 195 Ukraynalı hərbiçini təhvil verdiyini açıqlayıb. Gedə də ki bu Belgrad vilayətində 74 Ukraynalı hərbi əsirin olduğu il 76 hərbi nəqliyyat dəyərəsinin havada vurulmasından sonra həyata keçirilən ilk əsir mübadiləsidir.